Millet vəkili Arzu Nağıyevin uşaq pulu ilə bağlı səsləndirdiyi fikirlər sosial şəbəkələrdə ciddi müzakirələrə səbəb olub və qınanılıb. Millet vəkili qeyd edib ki, əleyhinə olduğum məqam ondan ibarətdir ki, bəzən çox uşaqlı ailələrdə valideynlər özlərinin işini qurmaq və ya təmtəraqlı yaşayışını təmin etmək üçün uşaq pulundan istifadə etdikləri halda uşaqlarını təmin etmirlər. Bunu bir mənalı olaraq əleyhinəyəm, çünki həmin vəsaiti birbaşa uşağın özü üçün xərclənməlidir. Yoxsa uşaqların sayını qəsdən artırmaqla uşaq pulundan su istifadə halları yol verilməzdir. Təkcə uşaq gətirməklə iş bitmir, onu şəxsiyyət kimi formalaşdırmaq, layiqli vətəndaş kimi yetişdirmək lazımdır. Uşaq pulu tələb edənlərin bir qrupu düşünür ki, uşağı 1 yaşında 18 yaşına da dövlət onlara pul verilməlidir. Valideynlər də işləməyib uşaqlarının hesabına dolanmalıdırlar. Yəni bunu arzulayanlar da var, ona görə də fərdi yaşamaq vacibdir.